Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugün hazırlanması çox asan olan mürəbbəli keks reseptini sizinlə paylaşıram. Çox yaxşı alınıb. İndi keçək keksin hazırlanma qaydasına. Keksi hazırlamaq üçün qaba 2 ədəd sındırdığım yumurtanı qoyuram. 4 yemək qaşığı şəkər tozu əlavə edirəm. Mikserlə 2-3 dəqiqə qarışdırıram. Alınan qarışıma 1 paket vanil əlavə edirəm. 5 yemək qaşığı süd. 4 yemək qaşığı yumuşalmış kərə yağını əlavə edirəm. Bunları da mikserlə qarışdırıram. Un götürmüşəm, 1 stəkan ələkdən keçirtmişəm. Qaba əlavə edirəm. 1 paket qabartma tozu. Bunları da mikserlə qarışdırıram. Belə bir qarışım alındı. Keksi bişirmək üçün qab götürmüşəm. İçinə yağlı kağız sərmişəm. Hazırladığım xəmirin yarı hissəsini qaba boşaldıram. Spatula ilə qabın hər yerinə yayıram. Yayandan sonra mürəbbə əlavə edirəm. İstənilən mürəbbəni əlavə etmək olar. Mən çiyələk mürəbbəsi əlavə edirəm. Qalan xəmirin hamısının üstündən əlavə edirəm. Spatula ilə hər yerinə yayıram. Yayandan sonra 180 dərəcəlik sobada 30-35 dəqiqə bişirirəm. Keksim artıq pişdə hazır oldu. Çox yaxşı pişib. Tez soyuması üçün formadan çıxardıram. Soyuyandan sonra belə sadə də çox dadlı olur. Amma mən üzərinə mürəbbə şirəsi çəkirəm. Hər yerinə sonra kakos səpirəm. Həm görünüşü gözəl olur, həm də dadı çox yaxşı olur. İndi kəsək görək keksi necə alınıb. Çox yumuşaq, dadlı bir keks alınıb. Siz də hazırlayın. Çox ləzzətlidir. Videomu izlədiyin üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.